2020-ci ildə çəkilən bu video yəqin ki, hər kəsə tanışdı. Bu video ilə dünyaya səs salan Amin, bax bu nöqtədə ermənilərə əsir düşdü. Mən burada mənə güya adı üstündə yardım göstərmək istəyirdilər və çəkilişi də orada nəyə görə çəkirdilər? Erməni xalqının, erməni əsgərinin güya əsirlərlə bağlı humanistliyini, onu dünyaya çatdırmaq istəyirdilər. O qədər pis niyyət insanlar ki, heç onu belə düzəlməyə çatdıra bilmədilər. Mənə nalayıq söz istifadə elədi. Mən onu ana sevgim qəbul edim. Mənim əlimdə silah olsaydı və yaxud da mənim şey olsaydı, bəlkə onu orada parçalayardım. Orada ayağımı bağlamağa başladı. Rus mənə deyir ki, hər şey yaxşı olacaq. Deyirəm, mən bilirəm onu sizə hara gedirəm. Mən beynimdə ölümü otuzdurmuşdum. Məni orada silahın qundağından Allahəmdən ifadədən sonra vurdular. Ondan sonra məni masulkaya qoyurlar, ayağımı bağlayır, iğnə vurur, nə bilir, məni videoda görünüş üçün yaxşı aparmaq istəyirlər də. Gəlçə, bunlar humanistlər, amma vurduqları yerdə bilinir də. Humanistlərini göstərə bilmirlər. Məni... Üzün ona görə qanamışdı? Bəli, ona görə qanamışdı. Biraz otura bilərəm. Üzümə sulu ədyal örtdülər və vurmağa başladılar. Mənim vura-vura, maşının içində də bəlkə görmüşsünüz kadr var. Mənim vura-vura apardılar. Gözümü açdım xəstəxanada, xəstəxana kimi yerdəyəm, qolum bağlı. Ayağımda dəmir var, çöldən dəmir qoymuşlar belə. Ayağımı gəlkə əməliyyat ediblər. Bugünkü gündə o səhv əməliyyatlar üzbatından mənim ayağım çatışmamazlıq, hələ də ki, ayağım düzəlmir. Və mənə orada başqa nə burada demək istəmirəm, mənə söz edirtmək istəyir video çəkib. Mən o sözü demədiyimə görə də mən boyun bu nahiyəmə hissus döydülər, yandırdılar. Və demək olar ki, işığı gecələr üstümə qoyurdular, yata bilməyim deyən, gözümə vursun projektor ki, yatamayım. Məni psixi şey demək istəyirdilər. Əməliyyatdan ayılandan sonra mən ona qayıtdım, dedim ki, şeydir, saat neçədir, mənə telefonu göstərdi xadiməsi orada. Orada yazılmışsa, ayın 15-ci saat 10. Rus dilində dedin, Azərbaycan necə? Yox, əlimlə belə elədim. Əlimlə elədim, çünki rus dilində də tam bilmirəm. Vətənə qaydanda da döyüşün bitdiyini, bizim qələbə çaldığımızı, Qarabağın azad olunduğunu, Azərbaycan ordusu qalib olduğunu öyrəndim. Müharibə lap qızğın vaxtında mən 3 gün Aminlə danışa bilmədim. 3 gün danışa bilmədim. Sonra müharibə qutardı. Qutandan sonra hamı uşaqlarla danışırdı. Amma Aminin zəng eləyirdim, Aminə zəng çatmırdı. Mən də bilmirdim də, yəni ki, hamı bilirmiş ki, Amin əsir düşüb, yaralanıb. Mən ancaq bilmirdim. Sonra mənə dedilər ki, yaralanıb. Mən sevindim sözün düzü, dedim, yaralanıb, heç nə olmaz. Gedək də, yəni, mən də can atırdım ki, Bakıya gedək yanına. Sonra, nə bilim, mənə xəbər gəldi ki, Amin belə-belə əsir düşüb. O hissləri heç bir anaları mən istəməzdim yaşasan. Bizim rayona Aminin şəhid xəbəri gəlibmiş. Heç bilmirmişlər ki, yəni Amin şey olub də, əsir düşüb. Sonra o şeyi görəndə görüblər əsir düşüb. Bir də zəng olundu hər yerdən ki, bən Amin gəlib. Mən bu moment özüm telefonu götürdüm ki, niyə mənim hisslərimdən oynayırsınız da, yəni ki, mənim uşağım gəlib deyirsiniz. Oturmuşdum, bir də nəsə zəng gəldi, axşam istəydi. Amin götürdü telefonu, bizim gəlin götürəndə Aminin səsini mən işitdim. Ki, tez telefonu özüm götürdüm. Təsəvvür edirsiniz o anı, mən onunla danışa bilmədim.